Əvvəlki illərdə olduğu kimi 7-ci Elat da Dmanisinin girəcəyindəki məkandan başladı. Ay cemaat! Gelin hamınız hazırlaşın, geldiler. Geldiler, yolculuk devam ediyor. Haydi, uğura! Uğura! Elat iştirakçılarından bir grup Elat şəhidini ziyarət etdikdən sonra mərasimin keçirildiyi məkana doğru irəlilədilər. Ənənəvi olaraq Elat şənlikləri cıdır yarışları ilə başladı. Salam, hər vaxtınız xeyir olsun əziz hörmətli izləyicilər. Soydaşı dünyanın istənilən nöqtəsində izləyən əziz, dəyərli yurttaşlarımız. Bugün 26 iyul Dmanis rayonunun keçmiş adıyla Başkesid bölgesinin Armudlu yaylasında Türk dünyasının, Gürcüstanın, Azərbaycanın çox önemli bir dostluq bayramıdır. Bugün bütün Türk dünyasından, Güney Azərbaycandan, Türkiye'den yüzlerle insan məhz gördüğünüz bu şənliyə axışı bu meydanda, bu yaylaqda bir daha Elat Mədəniyyət Gününü təntənə ilə qeyd edir. Az sonra gördüğünüz bu məkanda Elat bayramı öz işinə başlayır. Bizdən ayrılmayın. Birinci Elat Mədəniyyət Gününə hamılıqla xoş gəldiniz. Dəvətimizi qəbul edib Azərbaycandan, Türkiyədən, Qazaxıstandan, müxtəlif bölgələrdən təşrif buyurub gələn qonaqları, hörmətli qubernatorumuzu, rayon icra başçılar, hamısını Elat Təşkilat Komitəsi adından təşəkkürümüzü bildiririk. Can sağlığı arzulayırıq. Bu tədbirin təbii ki 100 ildən sonra onun bir memarı var, bir yaratıcısı var. Təəssüflər olsun ki, bugün iştirak edən Mirza Alimxan bəy inşallah onun da yaxınlarda düzələr bir anlaşılmaz bir problemə düşübdür. İnşallah o da düzələr, iştirak eləyər. Elat bizim birliyimizdir. Elat dinlərin, mədəniyyətlərin birliyidir. Elat bizi birliyə çağırır. Elat bizi hüquqlarımızı korumağı öyrədir. Elat bizi vətənimizi sevməyi öyrədir. Biz Gürcüstan çok millətli bir devlettir. 30'dan çok Gürcistan'da millet yaşayır. Çok milletli olduğundan da tabii ki onun balaca çatışmamazlıklar, balaca problemler olacak. Ama bunlar da spesifik problemler olduğundan bunlar da yavaş yavaş tabii ki hamısı hal olacaktır. Biz vətənimizi çok seviriz. Bizim vətənimiz Gürcistan'dır. Biz hiç vaxt Gürcistan'a problem yaratmamışız. Həmişə onların yanında olmuşuz. Ve biz ancak öz hakkımızdan artık bir şey istememişiz. Biz beraber hüquqlu vətəndaşız. Sizin hamınızı gene bu bayram münasibetiyle tebrik edirəm. Hoş gəlibsiniz.
fəal iştirak eləməyə çağırıram və bugünkü günü bu tədbirin ərşə gəlməyində bugünkü günü bunu dövlət səviyyəsinə qaldırmaqda hörmətli qubernatorumuzun böyük əməyi var. O böyük bizə dəstək oldu. Tumanisi icra başçısı Vovita Barmakadze'nin böyük əməyi var. Bizə dəstək oldular və fikirləşdilər ki, bunu yarın bir yerdə keçirək. Daha şöhrətli olsun, daha gözəl olsun. Axı bu üç devlətin birliyidir. Bu Azərbaycan, Gürcüstan və Türkiyənin prezidentlərimiz qol çəkirlər. Strateji əməkdaşlıq haqqında qol çəkirlər. Bu onun əyani bir formasıdır. Onlar protokolla qol çəkib, biz də bunu həyata keçiririk hamımız bir yerdə. Həm Türkiyə, həm Azərbaycan, həm Gürcüstan. Sağ olun, hamımızı gələn bu bayram münasibəti ilə təbrik edirəm. İndi aparıcılarımız Rüfət bəy, bir də Şalələ xanım sizə kömək eləyəcək. Mən sizi təbrik eləmək üçün gubernatorumuz Atak İzalişin yoldaşı mikrofona dəvət edir. Selam aleyküm. Hoş geldin. Eteli koçamım seni ve çoğun türbası umre bu. Sizin hamınızı salamlayır, yəni bunu anladıq. Bir də deyir ki, ayaqlarınız mübarək olsun, xoş gəlmişsiniz. Kez dedi sevimliye çok pekanaşı. Bugün bizim vətənimizdə, bizim torpağımızda bir güzel gündür, gözəl bir xoş gündür. Çok kadar akşevi kribet. Da Burundi çakışı. Biz hamımız öz evimizdəyik. Çön tadis umrat çamağıydı. Azerbaycan'ız. Da Türkiye'diz. Dedis umarta delegasyon. Bizim bu evimizə çoxlu sayda qonaqlar gəlib. Türkiyədən, Azərbaycandan. Odim Xurvalet Aşid. Mivesal mutmat çamoslar. Yəni hamımız onları alqışlayaq, xoş gəlmiş hamımız. Akçön Dges. Olam Zeynep. Celat Bayrak. Da Dale Sasyaman Dorom. Çön İsakalfu. Çön İdresa Sauli. Daim Tva. Çön Tan Sakartoloşi. Didresa Sauli. Esari Didi Sportuli Didresa Sauli. Meçamete Olimpiyadis Akalgazuli Festivalis Gaksna. Bugün Elad Bayram Mədəniyyəti Günü hansı gəlir keçirilir və bugün xoş bir günlə Gürcüstanda Olimpiyadanın başladığı bir günlə qarşılaşıb üstə düşür. Yəni bizim iki tərəfli xoş günümüzdür. Elad Bayramı, Esari Megobrobis, Esari Sivanulis, Esari Urtiyet Gagebis, Çönitibobis Dresat Saul. Meçamete Olimpiyadis Akalgazuli Festivalis Gaksna. Bugün Elad Bayram Mədəniyyəti Günü hansı gəlir keçirilir və bugün xoş bir günlə Gürcüstanda Olimpiyadanın başladığı bir günlə qarşılaşıb üstə düşür. Yəni bizim iki tərəfli xoş günümüzdür. Elad Bayramı, Esari Megobrobis, Esari Sivanulis, Esari Urtiyet Gagebis, Çönitibobis Dresat Saul. Elad Bayramı bizim birliğimizin, dostluğumuzun, mədəniyyətimizin qarşılaşdığı, birləşdiyi bir bayramdır. Sonra Akalgazuli Olimpiyuri Festivali, Esari Sonet Megobrobis, Patios Nebisada Sivanulis, konkurensiyyiz, oğun cansaki konkurensiyyiz Dresat Saul. Və bu gün olan gənclərin Olimpiyada günü də elə yəni dostluğun, xoş rəqabətin, gözəl münasibətlərin bayramıdır. Orive Elad Bayramı da Olimpiyadat, emsa kurebam Şuydobaz Gaumarco. Sülhə, həmin amanlığa çağıran hər iki bayramımız mübarək olsun. Hamımız bir yerdə xoş gəlmişik. Didi Madloba, Oelas, da Didi Madloba imistisrom, Gansa Kutrebuli Madloba, Kida Vertikal Çön Stumrets. Didi Madloba, Amistis, da Dres, Aese Lamasa, Urtiyet Sivaruli Çavatarot Çöni, Ori Dresat Saul. Bir də sağ olun, bir də xoş gəlmişik. Qonaqlarımızla hamımız ürəkdən təbrik edirik. Bu gözəl bayramı bir yerdə təntənəli qarşılayaq və keçirək. Sağ olun. Elad Bayramımızın mübarek. Salam əziz Gürcüstan, salam doğma Anadolu, salam Güney Azərbaycanım,
salam 300 milyonluq Türk dünyası, salam Azərbaycan və Gürcüstan dostluğu. Hər vaxtınız xeyir olsun, əziz, dəyərli Elad iştirakçıları. 7-ci Elad bayramına xoş gəldiniz. მოგესალმებით. კეთილი იყოს თქვენი მოგზაურობა ელათის დღესასწაულზე. Değerli Elad iştirakçıları, artık 7. dəfədir ki, dünyanın müxtəlif ölkələrindən, ister Türkiye'den, ister Azerbaycan'dan, ister Təbrizdən, Urmiyədən, Ərdəbildən, ister Avropanın ayrı-ayrı şəhərlərində yaşayan Türklər məhz Armudlu yaylasına gələrək Gürcüstan-Azərbaycan dostluğunun, Gürcüstan-Türk dünyası dostluğunun məhz burada şahidi olurlar. Amma 7. Elad özünə məxsusluğu ilə səslənir və 7. Elad bu il fərqli bir atmosferdə keçirilir. Bugün Gürcüstan hakimiyyətinin, Borsalı Cəmiyyətinin 7 il müddətində hörmətli Zəlmxan bəyin təşəbbüsü ilə 2009-cu ildən təsis etdiyi Elad bayramına Gürcüstan hakimiyyətinin də sahib çıxması bu bir daha Gürcüstan və Azərbaycan arasında böyük bir inteqrasiyanın davamıdır və 2009-cu ildə qoyulan Elad mədəniyyətinin Gürcüstan və Azərbaycan inteqrasiyasının kulminasiya nöqtəsidir. ელათის დღესასწაული, რომელზეც დიდი ზეიმი თარდება. დღევანდელ დღესასწაულზე სხვადასხვა საინტერესო ნომრებს წარმოგიდგენთ. Bir daha hamınızı hoş geldin deyirik. Hoş geldiniz, qədəmləriniz mübarək. 7. Elad bayramı həm də dostluq, qardaşlıq, birlik qurultayıdır. Burada dünyanın müxtəlif ölkələrindən yenə də dostlarımız, qardaşlarımız gəliblər. Güney Azərbaycandan dostlarımızın qarşısını kəsdilər, amma Güney Azərbaycanı təmsil edən insanlar gəlib. Türkiyədən böyük bir heyət gəlib. Değerli Seyfullah Bey buradadır, Məhərrəm Yıldız buradadır, Hikmət Elf buradadır, Engin Aybirdi buradadır və Mustafa Yıldız və adlarını dilimə gətirə bilmədiyim dostlarımız buradadır. Zəkəriyə Bey, Saləddin Bey buradadır və Azərbaycandan da çox böyük bir heyət gəlib. Onları da Borsalı İctimai Cəmiyyəti adından salamlayırıq və qədəmləriniz mübarək olsun deyirik. კიდევ ერთხელ მოგესალმებით. კეთილი იყოს თქვენი მოგზაურობა ელათის დღესასწაულზე. გისურვებთ გართობას და კარგ დასვენებას. Bayaq qeyd etdiyim kimi bu il fərqli bir havada biz keçiririk Eladı. Bugün ilk dəfədir ki, 7-ci ildir ki, Gürcüstan hakimiyyətinin üst düzey təmsilçiləri və millət vəkilləri, mən burada Mahir Bəyi görürəm və millət vəkilimiz Azərbaycandan Fazil Mustafa bizə qatılıb, onları alqışlayaq, onların qədəmləri mübarək olsun deyək. Bu il Elata Gürcüstan hakimiyyəti önəm verməsi 7 ildə Elad mədəniyyətinin, Borsalı İctimai Cəmiyyətinin 7 ildə Elad adına burada sizləri toplamasında nə qədər haqlı olduğunu bir daha göstərdi. Bir daha Zəlmxan Məmmədlinin və onun ətrafında olan insanların 7 il sizləri bura toplamaqda nə qədər böyük, önəmli iş görməklərinin bugün bir şahidi oluruq. Biz çalışacağıq ki, Zəlmxan bəyin də təbrik mesajlarını sizə çatdıraq telefon vasitəsilə. Amma ondan öncə bugün burada Elad adına ev sahibi kimi biz Dmanisi rəhbərliyinin, prefektin, eyni zamanda muavininin burada çıxışlarını işləyəcəyik. Hörmətli Dmanisi prefektini dəvət edirik. Flagi წარმომიდგენ დმანისის საკრებულოს თავმჯდომარე გოგითა პარვაკაძეს. მოგესალმებით ძვირფასო სტუმრებო, ბატონო გუბერნატორო, ძვირფასო სტუმრებო. მე მოხარული ვარ დღეს რომ ჩვენ ერთად ზეიმობთ ამ ლამაზ დღესასწაულს, ელათობას. და ეს არის გამოხატულება იმის, რომ ჩვენ შეგვიძლია ერთად ვიზეიმოთ, ვიცხოვოთ და ჩვენი ქვეყანა ვაშენოთ. მე მინდა ჩვენ სტუმრებს მივესალმო განსაკუთრებით, რომლებიც ჩამოვიდნენ დღეს უცხოეთიდან, თურქეთიდან, აზერბაიჯანიდან მოვწრეები გახდნენ იმის, რომ ჩვენ დღეს ერთად ზეიმობთ და შეგვიძლია ერთად ზეიმი. მინდა მიულოცო ყველას, დღევანდელი დღე ყველა აზერბაიჯანელს, ყველა დმანისეს, ყველა ქვემო ქართლელს, ვისაც ეს დღე მიაჩნია განსაკუთრებულად. რამე თუ ვიცით ჩვენ ამ დღესასწაულის ისტორია, რომ ეს დღესასწაული არის ელათი, რომელიც ასოცირდება მწყებსის დღესასწაულთან, რომელიც მოგეხსენება დღეს დმანისში გვაქვს ჩვენ უამრავი იმის პოტენციალი, რომ გაუმასპინძეთ ბევრ წყებს და სწორედ ეს დღესასწაული, რომელიც დღევანდელი დღე არის მისთვის მიძღვნილი, ყველა ერთად ზეიმობთ.
მე მინდა კიდევ ერთხელ მოგესალმოთ და განსაკუთრებული მადლობა გადაგიხადოთ ყველას, რომ ჩვენ ერთად შეგვიძლია ზეიმის დღესასწაულს და ქვეყნის შენებაც. Madloba. Aziz Dimanisçiler, hürmetli konaklar, hamımız hoş gelmişik. Hoş gelmişsiniz Dimanisi'ye. Dimanisi ənənəsi, Dimanisi qonaqpərvərliyi hər yerdə məşhurdur. Yəni biz özümüz də bölgəndə bir uzaq yerlərə gəzdik, hər yerdə gördük Dimanisi qonaqpərvərliyini, Dimanisi xoş mərəvini. Və Dimanisinin bugün xoş günüdür. Dimanisinin xoş günüdür ki, bu qədər qonaqlar gəlir. Və Dimanisinin xoş günüdür ki, bugün Dimanisidə belə bir rəhbərliklər var. Hansı ki, tək bir bayramı yox. Yəni bayaq burada deyilən kimi, Elat bayramı burada neçə ildir keçirilir. Birinci dəfədir ki, Dimanisi rəhbərlikləri, qubernatorumuz burada iştirak edir və öz əməyini, öz köməklərini göstərdilər. Elə də bundan qabaq Dimanisi rəhbərliyi bizim millətin, Azərbaycan millətinin bütün mədəniyyətlərini yaşatmağa çalışdı. Novruz bayramını keçirdilər. Böyük bir ilk dəfə, birinci dəfə o tədbirdə, o böyüklükdə. Bu yaxınlarda elə bizim Ramazan bayramımızda iftar süfrəsində böyük tədbirdə yenə qubernatorumuz burada iştirak elədi. Bütün Dimanislər bizim üçün xoşdur. Bizim için çok hoşdur ki bugün Dimanisi Qamqevelisi elə Dimanisimizdəndir. Bizim için çok hoşdur ki gubernatorumuz elə Dimanisdəndir. Və bizim için de çok hoşdur ki bugün bu insanları biz burada görürük və dəvət eləmişik və bu insanlar burada bizimlə bir yerdə bu bayramı, bu sevinci bölüşürlər. Hər bir millət öz mədəniyyətini, irsini yaşatmalıdır. Bizim də dədə-babalarımız bu irsdən keçiblər. Bu elə ənənəsini yaşadan insanlar sağ olsunlar. Biz bu bayramı gözəl dostluq ənənəsinə, necə qubernatorumuz dedi, qardaşlıq rəmzinə çevirməliyik. Biz burada xoş mərəm, güləriz göstərməliyik. Biz hamımız burada ürəklə, sevinclə bu sevinci yaşamalıyıq və öz mədəniyyətimizi göstərməyə çalışmalıyıq. Bayağı qubernatorumuz demişkən, ikinci bir tədbir bir üstə düşüb, bugün Gürcüstanda Gənclər üzrə Olimpiyadanın açılışıdır. İki bir bayram üstə düşüb və biz iki bayramın sevincini yaşayırıq. Hər iki bayram, hər iki tədbir dostluğun, qardaşlığın, mədəniyyətin simvoludur və onu təmsil edib və biz buradayıq. Mən bütün Dimanislər adından istərdim, bütün burada yaşayan Dimanislər adından bütün gələn qonaqları salamlayayım. Cənab qubernatorumuza çox təşəkkürümü bildirim. Cənab Qamqevelimizə təşəkkürümü bildirim və sizə təşəkkürümü bildirim ki, bu bayramı belə bir səviyyədə keçiririk və gözəl bir günün şahidləriyik. Çox sağ olun. Hamınızı təbrik edirəm. Minnətdaram hamınıza. Çox sağ olun. Dimanisi təkcə öz rəhbərləri ilə sizi salamlamır, həm də Dimanisi öz folklor qrupu ilə sizi salamlayır. İlk olaraq ev sahibinin çıxışlarını sizin alqışlarınızla eşidək. Buyurun. Biz hörmətli millət vəkillərimizi dəvət eləyək. Mahir bəy, Mahir Dərziyev və Azərbaycan millət vəkili Fazil Mustafanı dəvət edirik. Bu həmrəylik, bu dostluq duyğusu həm Azərbaycan dövləti üçün vacibdir, həm Gürcü dövləti üçün, Gürcüstan dövləti üçün vacibdir. Çünki bu bölgədə, Qafqazda Gürcü xalqı ilə Azərbaycan xalqının dostluğu bu bölgənin həm tərəqqisidir, həm inkişafıdır. Bu dostluğun başqa bir alternativi yoxdur. Çünki hər iki xalq sülhsevər, barışsevər, dostluğa bağlı, torpağa bağlı bir xalqdır. Ona görə də biz bütün gücümüzü birləşdirməliyik ki, aramıza heç vaxt nifaq toxumu səpməsinlər. Həmişə bir yerdə Qafqazın tərəqqisi üçün bir çox işlər görək. Və bizim bugünkü birliyimiz, mən görürəm burada çox sayda Gürcü xalqının təmsilçiləri iştirak edir. Nə sevindiricidir. Bir-birimizin bayramına eyni duyğularla yanaşmağımız nə gözəl bir duyğudur, nə gözəl bir əlamətdir. Eyni zamanda Gürcü xalqının sevincinə Azərbaycanlıların sevinməsi nə gözəl bir əlamətdir. Bu baxımdan da mən hesab edirəm ki, Azərbaycanda yaşayan insanlar da
bu barışı, bu dostluğu, bu həmrəyliyi yüksək qiymətləndirirlər, sevirlər. Çünki hər yerdə yaşayan Azərbaycanlı o dövlətin tərəqqisi üçün çalışan, onun üçün fədakarlıq edən bir insan obrazıdır. Zəhmətkeş, sülhsevər, barışsevər bir insan obrazıdır. Ona görə də biz çox sevinirik ki, bu gün belə bir həmrəylik göstərilib. Xalqımızın Elad tədbiri deyilən, Elad bayramı deyilən bir ənənəsini dirçəldərək 7 ildir bunu davam etdirirsiniz. Mən Borçalı cəmiyyətinə xüsusi təşəkkürümü bildirmək istəyirəm. Zəlimxan bəy başda olmaqla bu tədbiri Azərbaycanın başqa bölgələrində bu formatda keçirilsə, inanın ki, o qədər gözəl mesajlar verirlər, o qədər gözəl barışa, insanları xoşgörüyə, humanizmə səsləyən o qədər gözəl şeylər söylənilə bilər ki, və bunun əvəzi olmaz. Ona görə də mən burada iştirak eləməkdən fəxr duyuram. Mən hesab edirəm ki, Azərbaycanda da Borçalı türklərinin hüquqlarının, onların problemlərinin həlli istiqamətində Gürcüstan hökuməti ilə bir yerdə biz çox çalışmalıyıq. Biz çalışmalıyıq ki, rahatca, sərbəstcə ora gəlib gedə bilsinlər, rahatca, sərbəstcə oradan bura gələ bilsinlər. Doğma ocaqlarında hər kəs öz ənənəvi yaşayışını davam etdirə bilsin. Ona görə də əlimizdən gələncini əsirgəməyəcək ki, bu işlər, bu problemlər də həll olunsun. Bir daha bütün burada yaşayan Azərbaycanlı həmvətənlərimi, Gürcü qardaşlarımı təbrik edirəm. Bu həmrəylik duyğusuna görə hamınıza minnətdarlığımı bildirirəm. Və ümid edirəm ki, bu ənənə əsrlər boyu davam edəcəkdir və gələn ildə bu ənənədə təkcə Azərbaycanlılar, Gürcülər yox, Gürcüstanda yaşayan bütün xalqların təmsilçiləri özlərini öz tədbiri kimi burada qatılaraq təsdiq eləyəcəklər, özlərini tərənnüm eləyəcəklər. Bir daha hamınıza bu gözəl bayram münasibəti ilə xoş gəldin deyirəm, hamınıza təşəkkür edirəm. Sağ olun. Burada bu sözləri siz gəlişi gözəl hesab eləməyin. Məhz bizim dostluğumuz, qardaşlığımız Qafqazda sülhün, sabitliyin, əmin-amanlığın qarantıdır. Bunu mən bütün məsuliyyətlə deyirəm. Bunun gəlin fərqinə varaq hamımız bu yolda nəsə eləyək. Və mən əminəm ki, Dmanisi, Gürcüstan bu gözəl cənnət məkan ölkənin, Dmanisi, nəinki Gürcüstanın, Qafqazın turistik məkanların, cənnət məkan bir turistik məkan olacaqdır bizim hamımızın səylərimizlə. Və bunu deməsəm, mən bəlkə də sözüm yarımçı olardı. Burada təbii ki, bir həssas bölgədir. Hamınızı müdrik olmağa, fitnə fəsaddan, fəsada çəkməyə çağıranlardan uzaq olmağa çağırıram. Onların arzusu gözündə qalacaqdır. Bizim bu dostluğumuz çoxlarının gözünü kör edir. Onların arzusu ürəyində qalacaqdır. Və o müxtəlif xüsusi xidmət orqanlarına da, bizimkilərə də, xaricilərə də şəkil çəkən, hesabat yazan, səs yazan, burada olan insanlara xahiş edirəm, hər şey olduğu kimi çağırın. Bu bayramın ruhunu olduğu kimi çağırın, təhrif eləməyin, var olun. Bugün Gürcüstanın ayrı-ayrı bölgelerinin, Borçalı'nın ayrı-ayrı noktalarının, Dmanisinin, Bolnisinin, Mardinli'nin ayrı-ayrı grupları burada sizi salamlayacak. Biz ilk önce Dmanisi rəqs gruplarını dəvət elədik. İndi gənc balalarımız bir daha ev sahibi kimi təqdim eləsinlər. Ondan sonra sözü verəcəyik Anadolu'ya, Türkiye'den gelen nümayəndə heyətinə söz verəcəyik və beləcə elatımız davam edəcək. Hər il 7 ildə olduğu kimi bu ildə elat öz ənənəsinə sadiq qalaraq öz fəaliyyətini davam etdirir. İndi isə sözü gənc balalarımıza veririk. Bir daha Dmanisi adından sizi salamlayırlar.
Məhərrəm bəy Yıldız, Seyfullah bəy Türksoy və İstanbul Azərbaycan Kültür Evinin başkanı Hikmət Elfi səhnəyə dəvət edirik. Türkiyədən çoxlu dostlarımız gəlib, onların hamısının səhnədə yeri var. İlk öncə Türkiyəli qardaşlarımızın səsini eşidək və Türkiyədən musiqi payımızı eşidək. Türkiyəli aşıqlar, Aşıq Bilal və dəstəsini dəvət edirik. Öncelikle hepinizi Türkiye'den gelen dostlarım adına selamlıyorum. Bu bayramınızı mübarek ediyorum. Hoş geldiniz, sefalar getirdiniz. Çok kıymetli Sayın Valimle sohbet ettik. Elat Bayramı 7 yıl önce belki burada çok azınlık bir yapıyla hazırlanmıştı. O azınlık yapı bugün büyüdü. O yaktığınız meşalerin etrafında toparlandı. Burada yaşayan borçlarları değil de buradan göç eden, Anadolu'ya göç eden, Azerbaycan'a göç eden, İran'a göç eden Borçalı Karapapak Türklerini de davet ettiniz. Bugün onlar da burada. Ama bir arzumuz vardı. Ben de Borçalı Cemiyeti'nin Türkiye Başkanı olarak arzumuz da şuydu ki Azerbaycan devletiyle Kürdistan devletiyle birlikte bu programı yapmaktı. Bugün aramızda gördük. Ondan dolayı çok mutlu olduk ve bize hakikaten gelecekte buraya yatırım yapmamızla alakalı, gelecekte buraya belediye başkanlarımızı ve oradaki iş adamlarımızı getirip bu bölgenin gelişmesi için, bu bölgenin güzelleşmesi için önümüzü açmaya bir cesaret verdi. Ondan dolayı teşekkür ediyorum. İyi ki varsınız. İyi ki Elat Bayramı'ndasınız. Hoş geldiniz, şeref verdiniz tekrar. Bu toplantı aynı zamanda Gürcistan'ın bir bayramı, milli bayram olarak da değerlendirilebilir. Ve buradaki heyecan sadece bu civarda değil, bu Dumanis, Başkeçit dediğimiz bölgede değil, inanın bunun tesirini, heyecanını şu anda İstanbul'da, Kars'ta, Bursa'da, Konya'da, Türk'ün yaşadığı her coğrafyada hissediyoruz. O nedenle bu bayramların yaşamasını arzu ediyoruz. Bizler de Türkiye'den gelen heyet olarak, Türkiye'den ve dünyanın farklı bölgelerinden gelen heyet olarak sizin sevincinizi, heyecanınızı paylaşıyoruz. Ben sözü fazla uzatmak istemiyorum. Bizim heyetimiz içerisinde çok değerli dostlarımız var. Ben onların da isimlerini kısaca anmak ve sahneye davet etmek istiyorum. Şu anda aramızda Dünya Ağızka Türkleri Birliği Başkan Yardımcısı Burhan Özkoşar var. Ta Paris'ten geldi, Fransa'dan geldi sağ olsun. Buradaki kardeşlerimizin sevincine, heyecanına ortak olmak için geldi. Yine Ankara'da çok önemli çalışmalar yapan değerli kardeşim, dostum, Avrasya Ekonomik İlişkiler Başkanı Hikmet Eren aramızda. Onu da davet ediyorum. Bursa'dan çok değerli iş adamı dostum Zekeriya Kutlucan aramızda ve yine Bursa'dan Gürsü Belediyesi'nden Selahattin Turan kardeşimizi de kürsüye davet etmek istiyorum. Evet, bu toplantı çok önemli dedik. Bu toplantı aynı zamanda Türkiye ile komşu Gürcistan arasındaki dostluk, kardeşlik, işbirliği münasebetleri açısından da çok önemli. O nedenle burada dalgalanan 3 şanlı ve şerefli bayrak, Gürcistan bayrağı, Türkiye bayrağı, Azerbaycan bayrağı çok büyük anlam ifade ediyor. Hepinize saygılar sunuyorum. Çok teşekkür ediyorum. Öncelikle burada olmak bizim için çok çok derin anlamlar ifade etmektedir. Burada sözlerime sizleri selamlayarak başlamak istiyorum. İstanbul'dan, İstanbul Azerbaycan Kültür Evi'nden bu el ata, el oğlunun, el kızının bir arada olduğu bayram şenlik gibi geçirdiği bugüne selam olsun. Burada bir şeyi de görüyoruz. Gönüllerin bir olduğu yerde, medeniyetlerin dostluk, kardeşlik üzerine kurulduğu yerde sınırların ne kadar anlamsız olduğunu da görüyoruz. Türkiye'den, Azerbaycan'dan, Güney Azerbaycan'dan, dünyanın çeşitli yerlerinden buraya geliyorsa bu insanlarımız, burada birliği, bütünlüğü sağlamak adına, kültür kaynaşmasını sağlamak adına ve Gürcistan sınırları içerisinde Gürcistan'la
Türk dünyasının dostluğunu perçinlemek adına burada olmaktan çok mutluyuz. Çok teşekkür ediyorum. Bayramınız kutlu olsun. Şenliğimiz mutlu olsun. Sağ olun. Borçalı'da davet aldığımda hemen koşa koşa geldim. Fransa'dan geldim. Fransa'da yaşıyoruz. Gürcistan'ın demokratikleşmesi için Avrupa Konseyi'nde Gürcistan milletvekilleriyle birlikte mücadele ediyoruz. Borçalı bayramını etnik kimliklerin yaşatılmasının önemini Avrupa'da madem ki Gürcistan, Azerbaycan, Türkiye gibi ülkelerinde Avrupa medeniyetlerine yüzünü çevirdi. Avrupa'dan alacaklarımız çok şey olduğuna kanaat getirerek oradan buradaki etnik yapıları kültürlerinde yaşatılması için mücadele veriyoruz. Saygıdeğer milletvekillerim, çok kıymetli valim, çok kıymetli hanımefendiler, beyefendiler, Borçalı'nın kıymetli sakinleri. Borçalı İçtimai Birliği tarafından organize edilen 7. Elat Bayramı'nda sizlerle birlikte bu yaylada olmaktan büyük onur, gurur ve şeref duyduğumu arz ederek sözlerime başlamak istiyorum. Kafkasların ve Orta Asya'nın en önemli stratejik konumuna sahip olan bu bölgenin yıllardan beri bekçiliğini yapan siz kıymetli soydaşlarım. Sizlerle birlikte olmak elbette ki büyük mutluluk. Fakat 77 milyonluk Anadolu insanının maalesef ama maalesef çok büyük bir kısmının sizlerden haberi yok. İnşallah ümit ediyorum ki bu ve buna benzer etkinlikler bundan sonraki süreçte 77 milyonluk sadece Türkiye Cumhuriyeti Devleti'nin değil 300 milyonluk Türk dünyasının da haberinin olmasına vesile olacaktır. Bundan 7 yıl evvel bu etkinliklerin başlamasına öncülük eden, yol başçılık eden Zelimhan Mehmetli'ye de buradan sevgi, saygı ve hürmetlerimi göndermek istiyorum. Sözlerimi bu sıcağın altında fazla uzatmak istemiyor. Bir konuyu da sizlerin huzurunda paylaşmak istiyorum. Özellikle 25 yıldır Türkiye ile Türk dünyası arasındaki münasebetlerin güçlenmesine çok büyük katkılar sağlayan, bu toprakların evladı olan, ataları bu topraklardan Türkiye'ye göç eden çok önemli bir şahsiyeti sizlere takdim etmek istiyorum. Gerçi siz onu çok yakinen tanıyorsunuz. Televizyoncu, yapımcı, Dünya Karapapaklar Birliği Genel Başkanı ve aynı zamanda İstanbul'da faaliyetlerini yürüten İpek Yolu Stratejik Araştırmalar Merkezi'nin de başkanı olan Sayın Seyfullah Türksoy'u yanıma davet ediyorum. Ve kocaman bir alkış istiyorum sizlerden. Sizlerin huzurunda bugün çok önemli bir konuyu paylaşacağım. Merkezi Ankara'da bulunan ve yaklaşık 10 yıldır faaliyetlerine devam eden Avrasya Ekonomik İlişkiler Derneği'nin 15 Temmuz 2015 tarih ve 7 Taksim 1 sayılı yönetim kurulu kararına istinaden kendileri Avrasya Hizmet Nişanı ile taltif edilmiştir. Bu hizmet nişanının altında imzası bulunan bir kardeşiniz olarak ayrıca yönetim kurulu üyesi olan ve denetleme kurulu üyesi olan arkadaşlarımın da selamlarını sizlere çattırmak istiyorum ve bu büyük ödülü, bu büyük nişanı kendilerine takdim etmek üzere Gürcistan Parlamentosu Milletvekili Sayın Mahir Terzioğlu ve bölge valimizi huzurlarınıza davet ediyorum. Buyurun efendim. Alqışlayaq, hörmətli Seyfullah Bey'in Türk dünyası için çalışmaları inkar olunmazdır. Ama burada sizin gördüğünüz bu toplumun içerisinde Türk dünyasının çok değerli oğulları var. Ziya Kılıç buradadır, Türkiye'den. Onu alqışlayaq. Türkiye Tərəkəmə Qarabağ Derneği'nin başkanı İngin Aybirdi buradadır. Onu da alqışlayaq.
ve Yörük Türkmen Birliği temsilcisi Mustafa Yıldız burada da, onu da alkışlayaq. Onlar yəqin sizlərin aranızdadır. Onlar hər il Elata gələrək Elatı müşərrəf edirlər, şərəfləndirirlər və onların hər birinə bəli, Qars Qarabağlar Dərnəyindən İmran bəy də alqışlayaq. Mən hamısının adını çəkə bilmirəm, amma hər biri bizim üçün əzizdir. Hər birinin gəlişi bizim üçün gerçəkdən bir bayramdır və Elat bayramı məhz sizlərin gəlişinizlə anlam tapır. Elat bayramı məhz sizlərin gəlişinizlə bu qədər öz apogeyinə çatıb. Hörmətli Seyfullah bəyin Elatda, Türk dünyasında rolu misilsizdir və bugün nə mutlu bizə ki, biz Elat bayramında Avrasiya Ekonomik Təşkilatı tərəfindən məhz öz doğma yurdunda ona mükafat təqdim olunur və o mükafatı da onun yerlisi, değerli Mahir Bey ve hürmetli gubernator təqdim edəcək. Sizin alkışlarınızla Seyfullah Bey'e təqdim olunur mükafat. Mahir bir kere. Alkışlayaq. Alkışla, bu Borsalı üçün, Gürcistan üçün böyük uğurdu ki, bugün Türkiye'nin medalı, çok önemli bir medalı məhz Elatda təqdim olunur. Borsalı insanının, Gürcistan'ın çok önemli devlet erkanının, milletvekilinin olur. Alkışlayaq. Öncelikle Ekonomik İlişkiler Başkanı, saygıdeğer dostum Hikmet Eren'e çok teşekkür ediyorum. Yine Sayın Valimize, Guvernatöre ve Sayın Milletvekilimize teşekkür ediyorum. Şeref duydum. Ben bu ödülü başta Sayın Doktor Zelimhan Mehmetli olmak üzere Gürcistan, Türkiye, Azerbaycan dostluğu için çalışan ve bu güzel tablonun oluşmasına emek veren herkes adına alıyorum ve onlara özellikle teşekkürlerimi bildiriyorum. Saygılar sunuyorum. Teşekkürler edirik. Şeref verdiniz. Ziya Kılıcı kısaca eşidək. Ondan sonra Kars'tan gelen çok değerli aşık kardeşlerimizi eşidəcəyik. Zekeriya Bey buradadır. Ziya Kılıç buradadır. Sen ne oldu? Sayın Valim, Sayın Belediye Başkanımız, Sayın Milletvekilimiz, Boççalı'da yaşayan değerli bay ve bayanlar, hepinizi saygıyla selamlıyorum. Size Bursa'nın Uluçayır'ın, Emir Sultan'ın, Süleyman Çelebi'nin, Osman Gazi'nin selamlarını getirmişim. Hepinizi saygıyla selamlıyorum. Huzurlu bir yaşam diliyorum. Teşekkür ederim. Sağ olun. Osmaniye'den katılıyorum buraya. Türkiye'den, Osmaniye'den, Adana bölgesinden katılıyorum. Ve inşallah bundan sonra da katılmaya devam edeceğim. Beni buraya davet eden başta İlbey Celaloğlu, Ayda Gülzar Hanım, Zelimhan Mehmetli Bey, onlara da çok teşekkür ediyorum buradan. Allah razı olsun. Ve gelecek yılda Osmaniye Belediye Başkanımızla beraber geleceğiz buraya inşallah. Ben bizi buraya davet eden arkadaşlara teşekkür ediyorum. Saygılar sunuyorum. Gürcistan'ın, Türkiye'nin, Azerbaycan'ın kardeşliğini isteyenlere hepinize selam olsun. Bugün güzel bir gün, bugün mutlu bir gün. Elat Bayramı'nda Türk dünyasını selamlıyoruz. Halkların kardeşliğini selamlıyoruz. Kardeşliğiniz kutlu olsun. Evet, eğlencemiz olacak. Diğer misafirlerimizin konuşmalarına fırsat verme adına diyoruz ki Sur'da bir gedik açtık. Mukaddes mi mukaddes? Artık ey kahpe rüzgar, ne yandan eserseniz Gürcistan'da, Gürcistan topraklarında Karapapak Türkleriyle Borçalı Türkleri
Gürcistan devletinin himayelerinde, desteklerinde birliğini kutluyor, beraberliğini kutluyor. Bu duygu ve bu düşünceyle diyoruz ki geçen bayramda okuduğumuz gibi gel gül dedi bülbül güle, gül gülmedi gitti. Bülbül güle gül bülbüle, yar olmadı gitti. Gülüyor şimdi güller bahtımın ikbaline, her dem gelip çarpıyor gönlümün amaline. Gönlü güzel, yüreği güzel, Mehrali Bey'in torunlarına, Borçalılara, Borça'dan da yiğit adam Zelimhan Mehmet diye selam söylüyorum. Ve bu güzel topluluğun karşısında saygıyla eğiliyorum, hürmetle eğiliyorum. Allah'a emanet ediyoruz. Gününüz aydın, bayramınız kutlu, yarınlarınız aydınlık olsun kardeşlerim. Bir koyundan bir de kuzu, neler dağın eteğinde, kan çobanın esmer gözü, güler dağın eteğinde, kan çobanın esmer gözü, güler dağın eteğinde. Eteğinde, eteğinde, güler dağın eteğinde. Hoş geldiniz. Valim, vekil, başkanlarım çekti sizi için zahmet. Valim, vekilim, dernekler çekti bizi için zahmeti. Tatlı sohbet, hoş muhabbet, diline hoş geldiniz. Aşık Mehmet Dumanısın, Hamamlı'dan gitmişem. Siz vefakar insanlara canım kurban etmişem. Canımdan çok sevdiğim kardeşlerim, hepinizin bayramını kutluyor, saygılar sunuyorum. Hoş geldiniz, Kars'tan size selam olsun. Madem ki kardeşliğimiz bir, değişik bir şey okuyacaktım ama bir kardeş türküsü okuyup fazla vaktinizi almayacağım. Gider oldum gelemezsem bir daha, kardeş takaslayın. Giyin karaların ağlar, bekleyin, karada yaslayın. Baksana aman senden Allah'a, kardeş takaslayın. Bahçıvan soldurma güller, bekleyin, karada yaslayın. Baksana aman senden Allah'a, kardeş takaslayın. Bahçıvan soldurma güller, bekleyin, karada yaslayın. Yüce dağ başına duman karıştı, kardeş takaslayın. Sazın figanına keman karıştı, karada yaslayın. Tarihi unuttuğum zaman karıştı,
kardeş de hastayım. Günleri, aylar, yıllar bekler, karada yaslayım. Axla gidevertler sitpas vazilet mas binzilet. Manisis folklorlu ansambli. Əvvəllah hamını salamlayıram. Bu gününüz mübarək olsun. Türkiyədən, Azərbaycandan gələn qonaqlar hamınızı salamlayıram. Bu gününüz mübarək olsun. Babaların yurdudur, Qarapapaq elləri. Hərəsi bir ordudur, Qarapapaq elləri. Ərənlərə ad qoyub, düşmanlara od qoyub, tarixlərə mat qoyub Qarapapaq elləri. Süfrələri qonaqlı, şeir sənət ocaqlı, hər elimin buharlı Qarapapaq elləri. Baxçası bağa bağlı, aranı dağa bağlı, kökü torpağa bağlı Qarapapaq elləri, Qarapapaq elləri. Ellerine heyranam ben, ellerine heyranam ben, dillerine kurban ben, Atatürk'ün doğmadan, bir de benim borçalım, Atatürk'ün doğmadanım, bir de Azerbaycanım. Səddəyə gəlmişəm şada, səddəyə gəlmişəm şada. Değerli elat iştirakçıları, sizin için bugünkü elatın, 7. elatın en heyecanlı anlarına gelip çattık. Ey doğma Gürcistan, ey uzaq elləri yaxın edib gələn, könlündə eşq, millət, dövlət sevgisi olan, Orçalı cəmiyyətinə könül verən, onun qurduğu yola ışıq salan qonaqlarımız, media mənsubları, hər birinizi salamlayıram, səmimi qəlbdən salamlayıram, bayramınız mübarək olsun deyirəm, Böyük Birlik bayramınız mübarək olsun, bu zəfəriniz mübarək olsun. Siz bugün Gürcistanı, Azərbaycanı, Türkiyəni, Türk dünyasını başınıza toplamaqla diri olduğunuzu, var olduğunuzu təsdiq elədiniz. Bu zəfərdir, bu qələbədir. Qələbəniz mübarək olsun, zəfəriniz mübarək olsun. Allah hak yolunda başınızın üstündə olsun. Allah sizi yoldan saptırmaq istəyənlərə lənət eləsin. Bugün kardeşlik galip gelir. Bugün dostluk galip gelir. Bu birliğin zəfəridir, birliğin təntənəsidir. Milletlerin, insanların, medeniyetlerin, dinlerin, irklerin birliğinin təntənəsidir. Bu bəşəri təntənədir. Onun karşısında durmak olmaz. Onun da karşısında duranlar uduzacaklar. Ona göre ki bu lahiyenin himayədarı Allah'tır. Allah'a karşı gelenler Allah özleri cezalarını verecekler.
Ben çok təəssüf edirəm ki, bu möhtəşəm gündə, bu əziz gündə, əsasını 2009-cu ildən qoyduğumuz bu birlik, bərabərlik bayramında sizinlə fizik olarak bir yerde değilim. Ama ben Bakıda beyan elədim. Beyan elədim ki, ben hökmen sizinle olacağım. Hökmen bir yerde olacağız. Hökmen bu bayramı birlikte qeyd eləyəcəyik. Bu günləri Allah sevinir. Allah sevinir ki, bendeleri bir yerdedir. Onları yoldan saptırmak olmadı. Ve onun sevincine bir de alkışlayıram. Allah'ın izniyle ben bugün sesimle buradayım. Sözümle buradayım. Ruhumla buradayım. Ben sizin içerizdeyim. Ben sizin əsgərinizəm. Ben sizin bu yolda ölüm varsa ölüme, can varsa canı vermeye, mal varsa mal vermeye her zaman hazıram. Bizim qabağımızı kəsə bilməyəcəklər. Ama təəssüf ki, qardaşlıq, dostluq deyip, ama altta başka işler gören, her şeyi ucuz siyasi təfəkkürə qurban veren memurlar da var. Her yerde var. Ben təəssüf edirəm ki, demokratiya yolunu tutmuş, bu zəfərli yolu, şərəfli yolu iri addımlarla ilerleyen Gürcistan'da bu tefekkür sahipleri, selahiyet sahipleri olanlar var. Zəlibxan Məmmədlinin yolunu kəsirlər. Borçalı cəmiyyətinin yolunu kəsmək istəyirlər. Zəlibxan Məmmədlinin yolu haqqın yoludur. Onu kəsmək olmaz. Bu Gürcistan adına ləkədir. Bu ləkəni Gürcü elitası, Gürcü diyalıları, Gürcü xalqı hökmən Gürcistanın üzerinden götürəcəklər. Ne isteyirik? İsteyirik Gürcistan bütöy olsun. İsteyirik Gürcistan demokratik olsun. İsteyirik separatçılığın kökü gəzək. İsteyirik Gürcistanın üzerine zəli kimi hopmuş etnik separatçıları məğlub eləyək. Unikal bir layihədir Borçalı elitası. Unikal bir layihədir Borçalı toplumu. Deyir ki, mərkəzi hakimiyyətə gəlin. Cənub Osetiya, Abxaziya, etnik separatçı Cavaketiya deyin bu devlete. Bu devletin bütünlüğünü sarsıtmayın. Bu milleti uca tutun. Gürcü medeniyetini uca tutun. Dilini öğrenin. Onun tarihine saygılı olun. Ve ne isteyirik? Ve bunları isteyene qadağa koyarlar mı? O bakımdan seslenirəm Gürcü elitasına, Gürcü halkına. Bu hataları düzeldin. Soydaşlarımızın temel haklarına değmeyin. Onu değer olarak kabul edin. Onun temel haklarını yerine getirin. Onun torpağını elinden almayın. Almışsınızsa ona kompensasyalar verin. Kentçinin torpağını elinden almak Allahsızlıktır. Onu deyir ki milli mektebine değme. Onun dilini deformasyon uğratmaya çalışma. Ben Gürcü dilini sevdirmeyin, daha unikal yollarını sağlam. Bu dili, bu devleti sevdir. Merkezi Gürcistan olan, Tiflis olan bir cazibe kuvvesi formalaştır. İnsanlarımız yüzünü başka yerlere tutmasın. En güzel Gürcistan desinler. Onun diline değersen senden uzaklaşar. Onun torpağını anlarsan senden uzaklaşar. Onun tarihi Türk toponimlerini değişersen senden uzaklaşar. Ve onun içerisinden gayretlileri yukarı aparmazsan, onun seçim hüququnu, icmalaşma hüququnu tanımazsan senden uzaklaşar. Bu ne bedeliyer? Bu Gürcistan'ın gelecekte en ağır imtihanlar karşısında koyabilir. Biz deyirik ki çekilin bu yoldan. Bu yol doğru yol değil. Bu milleti sevin, bu toplumu sevin. Ona saygılı olun, onun layık olduğu yeri gösterin. Onun elitasını, Borçalı'da, Gürcistan'da onun bir cemiyetinin sədrinin sen qabağını kəsirsense, bu senin benim topluma olan münasibətindir. O münasibeti değişmelisən. Ne kadar canımızda can var, ne kadar kanımızda kan var. Biz hak bildiğimiz bir işi ahıra kadar, sona kadar gideceğiz. Ve değerli soydaşlarım, bu günleri Gürcü elitası buradadır. Bugün Gürcü hakimiyet, siyasi hakimiyet nümayəndələri buradadır. Benim xahiş edirəm, benim bu emosyonal dediğim fikirleri sen mi kabul edin? Biz de insanıyıq, biz de milletik, biz de yaxşı yaşamak isteyirik. Ve bu soydaşlarıma sahip olun. Cenab gubernator, cenab diğer nazirler, milletvekilleri, bu sözümüzü siyasi hakimiyyətinizə, bizim yolumuzu kesenlere çatdırın ki, bu yaxşı regiona heç nə vəd eləmir. Qafqazın birliğini sarsıtmak olmaz. Gürcistan, Azerbaycan, Türkiye dostluğunu sarsıtmak olmaz. Alternatif fikir bildirenler varsa buyursunlar. Yoktur. Yaşasın Gürcü halkı, yaşasın Borçalı eli, Borçalı insanları, Türk dünyası, Türkiye'miz, Azerbaycan'ımız, Güney Azerbaycan'ımız, Kerkük'ümüz, Türk dünyamız, bayramınız mübarek olsun. Böyük birlik bayramınız mübarek olsun. Bu birliği sarsıtmak isteyenlerin cezası Allah'lıktır. Allah kömeğiniz olsun. Allah bu elleri, bu yurtları, bu dağları, burada olan insanlarımızı korusun. Var olun. Çok sağ olun, çok sağ olun Zəlibxan Bey. Elat Medeniyet Günü'nün memarını eşittik. Tebrik mesajlarını çattırdı size. Aynı zamanda Gürcistan hakimiyet organlarına
öz düşüncelerini paylaştı. Türk dünyasına tebrik mesajlarını dedi. İndi ise yine de Zəlmxan Bey'in xeyir duasından sonra programımız devam ediyor. Yine de 7. Elad öz möhtəşəmliyi sizin karşınızda öz çıxışlarıyla devam edecek Sarvan grubunu davet edirik. Sarvan grubu.
indi isə Azərbaycandan 50 milyonluq Azərbaycanlının tək müstəqil dövləti olan Azərbaycanın başkəndi Bakıdan gələn musiqiçilərimizi səhnəyə dəvət edirik. İlk öncə değerli sənətçimiz bu yaşa kadar bütün hayatını Azerbaycan'ın aşık sənətinin yaşamasına sərf etmiş, dövlətdən rəsmi adlar almasa da sizlerin qəlbində her zaman yaşayan Solmaz xanımı dəvət edirəm. Solmaz xanım sizə Türk dünyamı oxuyacaq. Buyurun Solmaz xanım. Aziz Elat iştirakçıları, hamınızı xoş gördük. Gələn ayaqlarınız var olsun. Mən sizi belə bir arada görəndə ürəyim dağa dönür, fərəhlənirəm. Zəlimxan Məmmədliyə də çox sağ olsun deyirəm ki, bu ənənəni 7 ildir ardıcıl olaraq davam elətdirir. Rüfət bəy, çox sağ olun. Azərbaycandan gələn çox maraqlı və möhtəşəm bir səsi olan Babək bəyi, Mərkəz bəyin başçılıq etdiyi Şuşa musiqi qrupunu sizə təqdim edirik. Kemançada Mərkəz bəydir, nağarada Sahib bəy, tarda Ramin bəy və Babək bəy. Susman gelse tarihte çavan şuşası demeyin kabiliyetsiz aslan kazandan şuşası Köymeye çatan yaxşı, gəzməyə qəribəlçə, gəzməyə qəribəlçə, ölməyə bu belə borçalım, Azərbaycanım, Şuşam, Qarabağım yaxşı.
uzak yerlerde adımlarım var. Dağlar aşığındayım, şehretim başlarında. Uzak yerlerde adımlarım var. Dağlar aşığındayım, şehretim başlarında. Kahramanlar içinde geçen kahramanım var. Kahramanlar içinde geçen kahramanım var. Çamaşırım Kabe'te Nebiyen Keroğlu Azerbaycan oğlu Türk elinin oğlu Çamaşırım Kabe'te Nebiyen Keroğlu Türk elinin oğlu bu elin oğlu Azerbaycan oğlum ya Türkiye'nin oğlu ya Eşk olsun hepinize. Var olun. Samovarım asta dəmlənə Dost sevinə, düşmən baxıb qəmlənə Elim, günüm toparlana cəmlənə Ərənlərin sorağını istərəm Haray salam dağlarımın özündə Binə quram bulaqların gözündə Siz gəzməyin, siz eldarın qızında Murazımın bayrağını istərəm Bu il yenə açacaq Dağlara dağlara Ulu Tanrım özü verir Uğur dağlara dağlara Qoy dağılsın ahuzarım Hər tərəfi dövlət var Dünya arım Dağlara dağlara Hicran mələr attım başı Hanı qovmu qardaşı Leysan olub gözüm yaşı Yağır dağlara dağlara Əhməd oğlu gedən varsa Bağrı zədən varsa Şəhərlərdə itən varsa Sağır dağlara dağlara Sağır dağlara dağlara Qayıdın vətəndən, eldən köçənlər Qayıdın bulaqdan saf su içənlər Qayıdın çəməni çölü biçənlər Qayıdın bu dağlar sizi gözləyir Könlümə bir həsrət teli düşübdür
O sazın bəmi bən zili düşübdür. Türk ellərimizin dili düşübdür. Qayıdın, qayıdın barmaqlar. Neri meyvəsi də şəkərdir, baldır. Badəni həmişə sağlığa qaldır. Bir oğuz moruğum şirin baldadır. O gözəl toyladılar sizi gözləyir. Quzuyu indicə kəsmişəm, gəlin. Bəndi bərəni də kəsmişəm, gəlin. Daha düşmənlərdən bezmişəm, gəlin. Qayıdın, qayıdın qonaqlar sizi gözləyir. Sən Bakıya buyur, mən də Tiflisə. Dinsin qəlbimizin dostluq telləri. Əzəldən doğmadır, əzizdir bizə. Böyük Nizami də, Mustaveli də. Qoy gəlsin bizimlə ana vətəni. Borçalı aşığı Qazaq şairi. Eşidək vurğunu və tabit zəni. Cəhtər havalansın, cəhd də çonquri. Arzu etdiyimiz günlər gələcək. Dostun, düşmənin də gözü bizdədir. Azadlıq yolunda gəl qoşa gedək. Milli bayrağımız əlimizdədir. Böyle yalnız yaşa
Borçalı İctimai Cəmiyyətinin İdarə Heyəti hal-hazırda səhnədə yer alır və ilin el adamları nominasiyasını təqdim etmək üçün Saadət xanımı səhnəyə dəvət edirik və bu ilin el adamlarından artıq səhnəyə gəlməyənlər var. Dmanisi Aşağı Quruzman Kənd Məktəb Direktoru İslam Məmmədovu dəvət edirik. İslam müəllim, buyurun. Azərbaycan Mədəniyyət Mərkəzi Mardinolda fəaliyyət göstərən çox dəyərli Fazil Həsənov, Fazil müəllim, zəhmət olmasa siz də səhnəyə yaxınlaşın və biz ilin Borçalı İctimai Cəmiyyət tərəfindən təsis olunan el adamı mükafatlarını təqdim eləyək sizin qarşınızda, sizin alqışlarınızla. Böyle çekeyim de ya. Gene büro götürün tez. Teze? Büro götürün. Büro götürün. Ha, bakın. Təqdimata başlayırıq. Artıq bir ildən artıqdır ki, Borçalı İctimai Cəmiyyətinin sədr müavini, çox dəyərli Salman Murğuzlu, Zəlimxan bəydən 7-8 ay öncə onun da Gürcistana girişinə yasaq qoyulmuşdu. Amma buradan Salman bəyə, Salman bəyin doğulduğu Qaraçöpə salamlarımızı çatdırırıq. Salman bəy Qaraçöpün dəyərli oğludur və Borçalı İctimai Cəmiyyəti uzun illər Borçalı Cəmiyyətində Borçalı toplumuna, Gürcistan-Azərbaycan münasibətlərinə, xidmətinə görə, eyni zamanda müstəsna əməyinə görə Salman Murğuzovu el adamı fəxri diplomu ilə təqdim edir. Salman bəy mükafatını Osman bəy təqdim eləyəcək. Salman bəyin qardaşı buradadır. Gəl qardaşım. Səni təbrik edirəm ki, belə bir qardaşın var. Xalqa, millətə, elə obiyə, yurda hizmət edib. Sən də onun qardaşı kimi, sən də hizmət edibsən. Eşq olsun bütün Qaraçöpə və təbrik edirəm. Öpürəm səni. Borçalı İctimai Cəmiyyətinin 26 may 2015-ci il tarixli sayca 7-ci konferansının qərarı ilə 2014-2015-ci illər ərzində göstərdiyi müstəsna xidmətlərə görə el adamı fəxri diplomu ilə hörmətli Sabir Aşurov təltif edilir. Alqışlarınızla təltifi hörmətli şairimiz Borçalının, bütün Azərbaycanın, Türk dünyasının dəyərli insanı Abbas Abdullah təqdim eləyəcək. Ürəkdən candan təbrik edirəm. Aşırovlar mənim üçün çox olma yaxın adamlardır. Abi, birinci növbədə el adamı bu təsadüfü adlı. Yəni xalqın adamı, millətin adamı. Səsiz. O mənada sən ürəkdən candan təbrik edirəm. Mükafat təqdim olunur. Öz müstəsna xidmətlərinə görə hörmətli müəllim Əhməd Məmmədov, alim pedaqogumuz, texnik elmləri namizədi, Borçalının yetişdirdiyi çox dəyərli ziyalılardan biri. Mükafatı təqdim eləyəcək Qiymət Məhərrəmli. Əhməd müəllimi, görkəmli alimimizi, çox təvəkkülkar ziyalımızı, Türk dünyasının böyük aydını bu gözəl mükafat münasibətinə ürəkdən təbrik edirəm. Bu böyük uğurlarda Zəlimxan Məmmədinin qoyduğu bu böyük yolda uğurla adımladığına görə ona daha böyük uğurlar, daha böyük nailiyyətlər arzu edirəm. Hər zaman yolumuz aydın olsun müəllim. Təbrik edirəm. Həsən Qurbanov təqdim eləyəcək, idarə heyətimizin üzvü. Qəzənfər Məmmədov. Təbrik edirik sizin alqışlarınızla. Kardeşim səni Qaraçöp cəmaatını bir el adamı adı almaq münasibətilə təbrik edirəm. Elin adamı, elin dərdini çəkən, elin
təəssübünü çəkən adamlara eşq olsun, əl çalın. El adamı mükafatına layık görülen insanların bəziləri burada iştirak edə bilmədi. Salman bəy dedik. Dünyamalı Kərəm əməkdar jurnalist, o da ilin el adamı mükafatına layık görülüb. Eyni zamanda Alxan Binnətoğlu, Meydan Dərgisinin baş redaktoru, ondan başka coğrafya elmləri doktoru Borçalının yetiştirdiği değerli ziyalılardan biri Tapdıq Həsənov el adamı mükafatına layık görülüb ve bütün Azərbaycan eyni zamanda Türklük düşüncəsinin çok önemli simalarından biri Profesör Nəsib Nəsibli de Borçalı Cəmiyyəti tərəfindən ilin el adamı mükafatına layık görülüb. O insanlar burada iştirak etmirlər. Onlara mükafatları təqdim olacaq. Əhməd bəyin sözünü eşidək. Əvvəl bütün tədbir iştirakçılarını salamlayıram və bu qızmar günəş altında səbirlə tədbiri izlədiyinizə görə hər birinizə çox sağ olun deyirəm. Borçalı Cəmiyyətinin idarə heyətinin üzvlərinə də öz təşəkkürümü bildirirəm ki, bu el adamı mükafatını mənə təqdim elədilər. Mən fürsətdən istifadə edib üzümü Borçalıdan kənarda yaşayan el oğullarımıza tutmaq istəyirəm. Borçalı Cəmiyyətinə üz çevirin. Borçalı Cəmiyyətinin bütün gördüyü işlər ellə, oba ilə bağlıdır. Elin, obanın yaxşı gününü Gürcüstan, Azərbaycan, Türkiyə bu dostluğu daha da möhkəmləndirmək məqsədi daşıyır. Ona görə hər birinizə təşəkkür edirəm və bu yolda Borçalı Cəmiyyətinə arxa olmanızı arzulayıram. Sağ olun. İlin el adamları mükafatı sahiblərinə təqdim olunduqdan sonra söz yenə də şeir və musiqiyə verildi. Borçalının şeir sənət ustaları elad iştirakçıları qarşısında öz məharətlərini göstərdilər. Elad şənlikləri beləcə davam etdi. Elat Bayramı'nı ilk duyduğumda 7 yıl öncesine buraya katılmayı arzu ediyordum. Dünya Hıska Türkleri Birliği Genel Başkan Yardımcısı Burhan Özkoşar olarak Fransa'dan aldığım davetle hemen buraya geldim. Burada tabii daha çok Elat Bayramı'nın önemini, Elat Medeniyet Bayramı'nın önemini yerinde görmek, yerinde izlemek için Dünya Ahıska Türkleri Birliği adına buraya katılmış bulunuyorum. Tabii Gürcistan yönünü Sovyetler Birliği'nden sonra bağımsızlığı kazandıktan sonra yönünü Avrupa'ya doğru çevirdi. Avrupa medeniyetleri Gürcistan medeniyetlerinde önemini arz ediyor. Bu bağlamda buradaki azınlıklara da gerekli önemi göstermesi açısından buradaki yaşayan Borçalıların da sesini duyması açısından çok önemli. Bugün 7.sini idrak ettiğimiz Borçalı Elat Medeniyet Bayramı'nda Gürcistan'ın da devlet olarak burada bulunmasından açıkçası biz de çok memnun olduk. Ahıskalılar adına umut var olduk. Umuyorum ki gelecekte de Ahıskalılar da geldiğinde Ahıska Türkleri de vatana yerleştiğimizde aynı duygularla bize Gürcistan kucak açacaktır ve bizi de aynı kültürümüzle birlikte Borçalı'yla birlikte Borçalı kültürüyle birlikte Ahıska kültürü de Gürcülerle birlikte yaşayacağız. Gelecekte umut varım, Gürcistan hızla büyüyen bir ülkedir. Gürcistan, Azerbaycan, Türkiye arasındaki ilişkileri de baktığımızda bizim geleceğimize çok önemli bir vaat etmektedir. Biz de halk olarak Borçalı Türkleri, Ahıska Türkleri dünyanın neresinde yaşarsak yaşayalım, ata dede topraklardan sahip çıkma bizim için bir görevdir, vazifedir. Biz de bu vazifeyi icra ediyoruz. Elat'ın ilk birinci programını hazırlayan Zəmlixa Məmmədli bəyə
onun çalışma arkadaşlarına ve buradaki iştirak eden ne kadar insan varsa hepsine teşekkür ediyoruz. Çünkü Elat Bayramı'nı belki de bunların kendisi de bu kadar olacağını düşünememişlerdi. O kurdukları küçücük bir ateş büyüdü, alevlendi. İşte burada yaşayan Borçalıların dışına çıktı. Kars'taki, Türkiye'deki, İran'daki, Azerbaycan'daki Borçalıları da buraya davet etti. Ve bugün artık o da yetmiyor. Artık dünya Türklüğünün burada buluşma noktasına kadar gidiyoruz. Elat'a baktığınız zaman Türkiye'de çok algılanmayan bir yapı var. Kürdistan'da sanki sadece Gürcü devleti ve Gürcü milleti yaşıyor. Halbuki buradan göç eden 2 milyon Karapapak Türk'ü var. Borçalı kökenli var. Ama bundan oradakilerin de haberi yok, buradakilerin de haberi yok. Biz şimdi son 2-3 yıldır bu köprü görevini görüyoruz ki buradan televizyonlar aracılığıyla duyuyoruz. Diyoruz ki buradan göç eden 2 milyon Karapapak Türk'ü var. Ve sizin akrabalarınız burada bu Gürcü devleti altında örflerini, anelerini, geleneklerini, inançlarından hiç ödün vermeden tertemiz Türk. Anadolu'da biz kendi bayrağımızda, kendi dilimizi, kendi inançlarımızı çok özgür, serbest yaşarken bunlar baskı altında olmalarına rağmen biz bunlar kadara saf, temiz kalamamışız. Bizde bozulma var, bunlar bozulmamışlar. Elat'ın anlamı da şu ki ben gördüğüm, bildiğim şu. Elat obadaki obanın dışındaki yani ata yurdunun dışına göç edenlerin bir araya gelmesi ve buradaki yaşayanların da sahipsiz olmadığını, burada yaşayanlarla birlikte Türkiye'de yaşayan, işte bahsettiğimiz yerlerde yaşayan Karapapak Türkleri de var. Bunlardan iş adamı var, seçilen milletvekilleri var, valisi var, kaymakam var, belediye başkanları var. Var yani. Sahipsiz değil, çok güçlüyüz. Aslında bir arada değiliz. İnanıyorum ki gelecekte bu daha iyi olacak. Bugün burada buruk bir şey geçirdik, Elat geçirdik. 7.siydi, önemliydi, güzel geçti ama bu işi hazırlayan Zemlihan Mehmetli yoktu aramızda. Zemlihan Mehmetli bu işin sahibiydi. Ama o aramızda yoktu fakat onun kardeşleri buradaydı. Onun yol arkadaşları buradaydı. Bu bütün Borçalılar buradaydı. Hatta Gürcü devletinin valisi de buradaydı. O yoktu ama onun hayalleri burada gerçekleşmişti. O da hayal ediyordu ki devletle birlikte, Gürcü devletiyle birlikte bir arada kardeşçe Azerbaycan, Türkiye ve Gürcü devletinin üçünün kuvvetli bir arada olmasıyla alakalı hayalleri vardı. O hayalleri burada gerçekleşti. Orada kendisi olmadı ama ruhu buradaydı, beyni buradaydı ve biz de onunla beraberdik. Aramızdaydı, her taraftaydı, düşüncelerimizdeydi, hep her yerimizdeydi. Belki bu yıl olmadı ama geleceklerde hep olacak. Zemlihan Mehmetli bu işin sahibidir, ruhudur, düşüncesidir. Onunla yürüyecek bu iş. Onun için ben buradan ona selamlarımı gönderiyorum. Diyorum ki ey dost, sen yoktun ama biz vardık burada. Belki senin kadar yapamadık ama senin eksikliğini de aratmamak için gayret ettik. İnançlığın o yolda Borçalı Türklüğü adım adım artık sesini dünyaya duyuruyor. Borçalı Türklüğü artık dünya ile haberleşiyor. Borçalı Türklüğü istediğin yere geliyor. Sadece Borçalı Türklüğü değil de senin vasıtanla Turan Türkistan hayal ettiğimiz o Turan burada yeşeriyor. Gelecekte belki burada biz Turan, Türkistan hayal dediğimiz o Türk dünyasının kurultaylarını getireceğiz. İnşallah. Buradan gelecek yıllarda inşallah Türkiye'den de biz belediyeleri, o seçilmiş belediyeleri buraya getirerek bu bölgenin insanlarına hastaneler, yollar, sağlık ocakları yapacağız. İnşallah buraları kalkındırmak için gayret edeceğiz. Daha bir Elat bayramını arkada koyduk. 7. Elat öz möhtəşəmliyi ilə seçildi və bugün Türk dünyasının çox önemli insanları gəldilər, Elata öz təbriklərini dedilər. Artıq Elat arkada qaldı, 8. Elata hazırlaşırıq. Amma Elat barəsində Türkiyədən gəlmiş əziz soydaşlarımın düşüncələrini öyrənmək yerinə düşərdi. Benim yanımda İstanbul Azərbaycan Kültür Evinin Başkanı Hikmət Elf və değerli soydaşımız Turan Kayhan var. Turan Bey'den önce alaq düşüncələrini. Bu Elat bayramına mən ilk dəfə qatılıram. 7 ildir yapılır. 7-cisinə mən gəlmək nəsib oldu. İnşallah ki burada danışmışam da 8-ciyə ailəmlə beraber gələcəm. Buraya mən gəlmə səbəbim buydu ki burası bir Türk yurdudur. Buradaki dostlarımız var olduğu sürece de biz buraya gelebiliriz. Bunlar olmasa biz buraya gelebilmeyeceğiz. Her zaman şadam. Burada çok güzel bir bayram havasında geçti. İnşallah ki gelen illerde daha da güzel olacak, daha da şenli olacak, daha da kalabalık olacak. Ve bunu da diyeyim ki gelen ilden sonra da inşallah Zəlimxan Bey'le beraber olacak biz. İnşallah. O olmasa da sesi buradaydı. Bizim hepimizde bir Zəlimxan Məhəmmədli kimi burada onun dalından burada yeridik. Burada biz Zəlimxan Məhəmmədli kimi durmaya çalıştık. Elbette ki özü olması daha iyiydi.
Ama özü olmasa da onun əsəridir bu. Onun yarattığı şeylerdi. Burada bunu diyeyim, Zəlimxan Məmmədli bəy burada olmaması çok şey değiştirmedi ama olmasını da istəyərdik biz. İnşallah istəyərdik. Ha, onu diyeyim, keşke de olaydı. Olmaması da bir şey değiştirmedi. Çünkü burada herkes bir Zəlimxan Məmmədli idi. Çok şad oldum. Bura bizim öz yurdumuzdu, Türk yurdudur. Bayramınız mübarek olsun. Çok sağ olun. Siz de sağ olun. Hikmət Elp 7. Elat'ta öz ürək sözlerini dedi. Yəqin ki bizim kanala da diyecek sözleri var. Öncelikle bu Elat Bayramı'nın başlangıç noktasında bir idea kimi ortaya koyulması, Türkiye Türklüğü, Azerbaycan Türklüğü ve arasındaki bu körpü Borçalı ve dolayısıyla Gürcistan'dır. Bunu bir idea kimi yola çıkanda koyuplar, 7.si geçti, İnşallah 8.si de olacaktı gelen yıl, yine birlikte olacağız. Ancak bunu da demek lazım ki, burada Qarapapak kültürü adıyla aparılması, Qarapapak kültürü de tabii ki Azerbaycan'ın bir alt kültür dokusudur. Azerbaycan medeniyetinin bir parçasıdır. Ve bunu da ben buradan insanlarımızdan bir tek dileğim, arzum budur ki, inanç boyutunda tutmamalı bunu. Bunu inanç boyutundan yukarı kaldırmak lazım. Milli kimliğe söykenen olmalıdır. Ve burada da dostluğun, sevginin, kardeşliğin, birliğin, beraberliğin aparılması arzusundayız. İnşallah gelen elatlarda da her gün artarak, ben geçen yıl gördüm, bu yıl gördüğümden geçen yıl biraz daha azdı. Bu yıl haddinden artık yükselerek, çoğalarak gelir. Gelen ilde bundan daha artık olacak ve tek arzumuz budur ki Türkiye'nin, Azerbaycan'ın ve Gürcistan'ın resmilerinin de bu işe el atarak geniş miqyasda bir hareket kimi algılaması ve bunu yürütmesidir. Ben çok teşekkür ederim. Burada olmaktan çok memnunum. Bütün milletimize hayırlı olsun, kutlu olsun. Çok sağ olun əziz izleyicilerimiz, Kanal 13 izleyicileri. Bugün burada böyük bir Türklük bayramı yaşandı. Böyük bir dostluq bayramı yaşandı. 8. Elata qədər hamınızı Allah'a tapşırırıq. 8. Elatda bax burada Armudlu'da bir daha görüşmək diləğiyle. Sağ olun, sağlıqla qalın.